Murad indi 3'ə qədər sayacağım. Ondan sonra suyun altına daxil olacaq. Hovuzdayıq. 1 2 3 Çox qalmadın axı. Girdin çıxdın, bak qalmadın axı suda. Əvvəllər qalırdın axı 10 saniyə, 15, 20, 30, 40. Hə, sayınım girəndən sonra. Deyirsən ipdən tut, oradan tut. İpdən tut deyəm. Suyun altında, hə. Hə, indi 3'ə qədər sayıram, gedirsən suyun altında. 1, 2, 3. Əla. Hadi eloş. Üzgülə davay, getdin. Ha.